Zəfər tariximizə yeni bir tarix daha əlavə olundu. Cənab prezident İlham Əliyevin dəqiq siyasəti nəticəsində bizlər bu gün yurt əsirtətimizə geri dönürük. 27 sentyabr zəfər tariximizdən 1 il ötür Bu münasibətlə dövlət rəsmiləri, siyasi xadimlər Azərbaycanın qurucusu və bayəsi, ulu öndər Heydər Əliyevin məzarını ziyarət ediblər, xatirəsini etiramla yad ediblər. Daha sonra dövlət rəsmiləri General Polad Təhşimovun məzarını ziyarət ediblər. İkinci Fəxrixiyabanda ucaldılmış böy monitorda cənab prezident İlham Əliyevin xalqa müraciəti xalqın rəğbəti ilə izlənildi. Şəhətler xeyabanında yekunlaşan ziyarətdə ölkənin hər yerindən qoca, cavan uşaq demədən axın edirdi. Bu gün Azərbaycanın tarixində bir dönüş nöqtəsidir. Azərbaycan məhz bu gündən çox əsırlıq tarixi boyunca ilk dəfə olaraq öz ərazi bütövlüyünün təmin olunması üçün ali başkomandan Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev ətrafında sıx birləşərək öz haqlı mübarizəsinə başlamış və 44 günlük müharibə nəticəsində tarixi ədaləti və Azərbaycanın ərazi bütövlüyünü təmin etmişdir. Bu anım günündə təbii ki, bu qələbənin, bu zəfərin əldə olunmasına Azərbaycanın layaqətinin, qürurunun Məmliyini özünə qaytarılmasında olan zəhməti olan bütün insanlara biz öz dərin ehtiramımızı, minnətdarlığımızı bildiririk və düşünürəm ki, biz bu gün ilk tədbirimizi 2-ci Fəxrı Xiyabanda bizim qəhrəman oğlarımızın məzarını məzarını ziyarət etməklə başladıq. Və bundan öncə də Şəhidlər Xiyabana, öncə də biz ümummilli liderimiz Heydər Əliyevin Fəxrəxi küçəvanda məzarını ziyarət etdik. Düşürəm ki, bu şanlı qələbiyə aparan yol məhz 93-cü ildə Heydər Əliyevin hakimiyyətə gəlişi ilə başladı. Məhz o dövrdən aparılan ordu quruculuğu, Azərbaycanın güclənməsi, inkişafı üçün görülən işlər, həyata keçirilən böyük layihələr Azərbaycanın iqtisadi güdrətini Eyni zamanda informasiya blokadasının yarılmasında Azərbaycanın e, dünyada öz haqqı üzrə mübarizə aparmaq üçün əsasların yaradılmasına, hüquqi bazanın yaradılmasında çox böyük zəhmətləri olmuşdur. Və xatirinizdədirsə, məhdərəliyevin son çıxışı da Edərəliyev adını daşıyan sarayda bizim zabitlərimiz qarşısında olmuşdur və Orda eee hüdürət tutmasına baxmayaraq o yenidən tribunağa qaydaraq bütün bizim əskər zabitlərimizə ali baş komandanın nəzər olmasını və heç nə baxmayaraq bizim zabitlərimizə bir nümunə göstərərək düşünürəm ki onların məs bu günə yetişməsində bir nümunə göstərərək E, bu qələbənin əldə olunması üçün bütün o canını, fəaliyyətini qurban verdi və e, heç şübhəsiz ki, təsadüf deyil ki, Ali baş komandan məs qələbədən sonra ilk ziyarətini də e, ulu öndərin e, qəbrinə gələrək orada ata vəsiyyətinin yerinə yetirilməyinə fəxrətlə orada bildirdi. Biril bundan əvvəl Ermənistan tərəfinin növbəti ə, təcavüz aktına cavab olaraq həyata keçirilən əks hümdə əməliyyatı daha sonra isə ə, yumruq əməliyyatı adlanan bir prosesi özündə ehtiva edir. Nəzərə alaraq ki, 30 ilə yaxın bir müddətdə ə, bu problemdən əziyyət çəkən insanlar, ə, onların növbəşinlə də dərgin düşməsi, ərazimizin işğal altında olması ə, prosesinin çətinliklərini yaşayırdıq. Bütün bu illər ərzində Azərbaycan gücünü toplayaraq xam ölkə daxilində belə ki, xariciində bu problemin həlli üçün lazım olan addımları atdı. Ən əsası Azərbaycan xalqı bir yumruqda birləşərək öz gücünü ordusunun gücünə qataraq ərazini işğaldan azad elədi. 34 günlük və vətən müharibəsindən birin ötür. Prezidentimiz, Ali Başkomandanımızın çıxışını izlədik. Qürur verici sirdi. Və ə, şəhidlərimizə Allahdan rəhmətlərsin, qazalarımıza dözülsün arzu edirəm. Deməli bu millət birinci nömrə şəhidlərə boşdur, qazilərə boşdur. 31 il gedən danışıqların heç bir nəticəsi olmadı. Axırı xalqla cənab ali başkomandanın vəhdəti birliyi 44 günün içində bu məsələni həll elədi. Azərbaycanın ilk milli qəhrəmanı Məfəl Quliyevin həyat yoldaşıyam. Mən sevindim, həm sevindim, həm kədərləndim, çünki oğullarımız cavan-cavan oğullarımız getdi. Ancaq sevindim ki, Qarabağımız alındı, torpaqlarımız alındı. Biz mənim yoldaşımın və o bir şəhidlərin qısası alındı. Allah qazilərimizə can sağlığı versin. Həm birinci Qarabağ, həm ikinci Qarabağ qazilərimizə, bütün şəhidlərimizə də Allah rəhmət eləsin. Biz şoxtadıq bu gün, sevinçli bir gündü. Əziz gündü. Bəlkə də belə bir yaz perç çıxmasa bizim elədi, elə edib eləyə bilmədiyimizi elədilər. Bu gün əməliyyat olmuşdum. Əməliyyatdan çıxıb gəlmişəm bura Şəhidlər xiyabanına şəhidlər yad etməyə. Bizim də bir vətəndaşın borcumuzdur. Fəxr edirik ki əsas odur ki Qara Qabağ Azərbaycanıdır. Bu günləri şəhidlərimizin anım günüdür. Allah bütün şəhidlərə rəhmət eləsin. Mənim oğlum da şəhid olubdu. Mən 1992-ci ildə Zəngilan rayonunun Qazançlar kəndə alınan zamanı orada o şəhid oldu. Və mən bütün şəhidlərə Allahdan rəhmət diləyirəm. Bütün şəhid analarına Allah səbir versin. Allah bütün qazilərimizi, döyüşən ordumuzu, prezidentimizi qorusun. Bu gün mən qürurla keçirirəm ki, prezidentimiz və döyüşən ordumuz bizim torpaqlarımızı aldı və bizim şəhidlərimizin qanı yerdə qalmadı. Ee, bir yıl önce bugün sabah Adam kentindeydik. Azerbaycan topçusunun karşı taarruza başladığı o anlara tanıklık ettik. Ve Türkiye'ye bir başa yayınlara başladık. Ee, çok çetin bir dönemdi. Ee, 44 gün sürdü ama e, devamıyla birlikte 60 günden fazla bir süre devam etti. Azerbaycan askerlerinin e, mücadelesine tanıklık ettik. Orada unutulmaz anılar yaşadık. Azerbaycan halkının çektiği acıları da gördük. Ama sabırla bir şekilde savaşın sona ermesini beklediler. Güçlü oldular, muhkem oldular. Onların o sebatkar tavırlarına da şahitlik olduk. İnanılmaz günlerde, unutulmaz günlerde 30 yıllık işgal süresi o süreç Azerbaycan ordusunun kahramanlığıyla sona erdi. 44 gün boyunca ...2907 şehidimiz var... ...tüm şehitlerimize Allah'tan rahmet diliyorum... ...hepsi birer kahraman... ...Azerbaycan'ın tarihine... ...geleceğine... ...adlarını yazdırdılar. Ben bugünkü günde... ...anım günü münasebetiyle... ...öz evladımla birge gə, gelmişim... ...şehitlerimizin aziz hatırasını anmağa... ...bu yıl bizim için büyük gururlu bir gündür... Eyni zamanda da büyük acılı bir gündür... ...bugünkü günde... ...her ne olmasından aslı olmayarak... ...her bir vətəndaşımızın borcudur ki... yaxınlaşıb şəhid ailələrinin acısını bölüşmək, şəhid ailələrinin dərdinə şərik olmaq. Biz bu gün həmin oğulların sayəsində azad ölkəmizdə Azərbaycan Respublikasında yaşayırıq və hər birimizdə öz evlədlarımıza dönə-dönə bu tariximizi ə, gələcək nəsillərə tanıtmaq üçün öyrətməliyik. Allah bütün şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət olsun. Oğrunda ölən varsa vətəndir. Şəhidlərimizin qanı, qəzilərimizin canı bahasına bizlər bu gün əzəli və əbədi torpaqlarımıza geri dönürük. Torpaqlarımızın azadlığı uğrunda sinəsini sifər edən vətən oğullarımız, həsrət və sevgi ilə anırıq sizləri. Kəmalə təyyar qızı Çingiz Abdullayev Səs TV